Fərid Cəfərli. Əziz Şəmkirlilər, sizlərin mütləq əksəriyyəti məni şəxsən tanıyırsınız. Mən Şəmkirliyəm, həkiməm. 40 ildən artıqdır ki, sizlərin sağlamlığı keşiyində dayanıram. Bu müddət ərzində sizlərdən daim diqqət və hörmət görmüşəm. Siz mənə münasibətinizi əvvəlki seçkilərdə mənə verdiyiniz dəstək və göstərdiyiniz etimadla sübut etmişsiniz. Əvvəlki seçkilərdə də sizlər mənə səs verdiniz, məni seçdiniz. Lakin saxtakarlar sizlərin səsini, mənim isə halal mandatımı uğurladılar. Saxlayıram. Aynurə Hüseynova. Fariz müəllim, siz niyə dizi qoyub əri danışırsınız? Xalqın gözü tərəzidir, ağı qaradan yaxşı seçirlər. Neçə dəfələrlə siz namizədliyinizi irəli sürmüşsünüz, ancaq xalqımız sizi dəstəkləmirlər. Siyasi təşkilatlarda sizin heç bir hörmətiniz yoxdur.